Bugünkü gün görüşümüz İlham müəllimə həsr olunub. Ən azından mən özümdən götürürəm, məndən bir neçə yaş böyük olmağına baxmayaraq, İlham müəllimi mən hələ elə gənclik vaxtlarımdan tanıyıram, qiyabı da olsa bir-birimizi tanıyıram. Ona görə ki, o vaxt hələ Gürcüstanda, orta məktəbdə oxuduğumuz dönəmlərdə Azərbaycan televiziyasında bir xeyli saz söz sənətinə həsr olmuş verilişin aparıcısı və təşkilatçısı İlham müəllim, müəllif kimi İlham müəllim oldu. O vaxtdan İlham müəllimdən bizim şəxsən mənim tanışdığım yaradır. Sonra da tali ilə gətirib ki, Bakıda müəyyən tədbirlərdə İlham müəllimlə yaxından tanış olmuşuq və son zamanlar Borçalı cəmiyyətində daha yaxın münasibət yaranıb, bir-birimizə səmimiyyət yaranıb və İlham müəllimin nə qədər böyük ürək sahibi, nə qədər illə, obu ilə, millətlə bağlı fikirləri olan, o yolda, o ruhda çalışmaq əzmində olan bir insan olduğunu özümüz hamımız birlikdə şahidiyik. Və bugünkü gün sağlığında heykəlləşən layihəsinin birbaşa iştirakçısı İlham Məmmədlidir. Nəzərinizə bir şey çatdırmaq istəyirəm ki, mənim özümün şəxsi qənaətimə görə həyatda insanlar müxtəlif olur. Bəzi insanlar həyatı yaşayır və son dönəmdə o, yəni ahal yaşında fikirləşirlər ki, Yaradan mənə ömrü versiydi, həyatım boyu elədiyim səhvləri təkrarlamazdı. Bəzi insanlar da ümumiyyətcə həyatın ömrü nə cür gəlib keçdiyinin heç fərqinə varmırlar. Ancaq bir qrup insanlar da o ahal vaxtı yaşadığı ömrə dönüb baxanda görürlər ki, özündən sonra o qədər xatirələr, o qədər yaxşı əməllər qoyublar ki, və o yaxşı əməllər həmişə o insanları həyat boyu, dünya boyu, zaman boyu yaşatacaq. Mən İlham Məmmədini belə insanlardan sayıram ki, həyatı boyu o qədər yaxşı işlər görüb, xeyir-xeyir işlər görüb, elinlə, obasından, millətinlə bağlı o qədər əziyyətlər çəkib, o qədər dəyərli iz qoyub ki, ən azından o ömrünün o axıl vaxtı, o işlərinə baxanda içində bir mənən bir rahatlıq tapır. Ona görə İlham müəllim bizim millətimizin, bizim elimizin, qubamızın dəyəri ziyarlarından, dəyəri insanlarından biridir. Və eyni zamanda Borçalı cəmiyyətinin ən fəal üzvlərindən biri, idarə heyətinin üzvü kimi həməşə İlham müəllim bütün Borçalı cəmiyyətinin tədbirlərində, konferanslarında aparıcılıq yükünü öz boynuna götürür. Elə tədbirlərinin indi əksəriyyətimiz iştirakçısı olmuşuq. Elə tədbirin özündə aparıcılığı İlham müəllim eləyir. Yəni İlham müəllim heç vaxt elinlə, obasınla, millətinlə bağlı tədbirlərin heç birində yaxasını qırağa çəkib, yox mən bu işi bacarmaram deyib. Ən azından imkanı çatan, eləyə biləcəyi işi bu mənlikdir, bunun öhdəsindən mən gələrəm, buna başqa adama ehtiyac yoxdur deyə bilib. Bu mənada elə hesab edirəm ki, bugünkü tədbirimiz maraqlı olacaq. İlham müəllim də bizlə birlikdə öz həyat yolunu, öz ömür yolunu, maraqlı səhifələrini bölüşəcək. Mən istəyirəm, demək, bu tədbiri davamı kimi sözü Borçalı İctimai Cəmiyyətinin sədri Zəlifan Məmmədliyə və ondan sonra tədbirimiz davam edəsin. Buyurun, Zəlifan. Çox sağ olun, Salman bəy. Təbii, bu yeni bir layihədir. Xeyli müddətdir. Biz yol gəlirik. Elə bu başdan çox qürurla deyə bilərəm ki, iki nəfər bu layihənin keçən insanlar, Abbas Abdullah və Telman Əliyev buradadırlar.
onları salamlayaq. Bunlar fəxri bir yerdir, fəxri bir müstəvidir, halal haqlarıdır, qazanıblar. Və abonentlik də tapılmır. Maraqlıdır, sosial müzakirələrdə, sosial müzakirələrdə, mediada. Abonentlər də yoxdur, yox, elə deyil, belədir. Bizim də meyyarlarımız çox çeşitlidir, amma həm də bir çərçivənin içərisində olan meyyarlar var. Biri, ellə bağlı olan məsələdir ki, cürətsizdir. Təşkilatla bağlı olan məsələdir ki, bunlar cürətsizdir. Alim də ola bilərsən, amma təşkilata xor baxarsan və hətta böyük bir akademik ola bilərsən, təşkilata və el məsələsini yarmazsan. Bu, bunlara baxanda bu insanların əksəriyyəti birinci gündən, yəni yeni dönəm 2009-cu ildən elin yanındadır, elin qurulduğu təşkilatın yanındadır, onun boy verməsinin əsas sütunlarıdırlar və biz nəhayət bir qürur duya bilərik ki, bir təşkilatımız var. Artıq təşkilatda insanlar hərəsi bir kənddən, hərəsi bir yerdən, hərəsi bir ola bilər ki, məfkürə sahib ola bilərlər, ayrı-ayrı siyasi düşüncə sahib ola bilərlər, amma el məsələsində bir aradadırlar, bu bizim uğurumuzdur. Elxan müəllim haqqında Salman bəy dedi, Elxan müəllimi mən də çalışacağım öz müşahidələrim əsasında gəldiyim qənaəti bölüşüm. Məsələn, çox danışırlar, biz borçalılar, borçalılar, borçal ifadəsi çox istifadə, yəni daha çox hallarda da spekulyativ istifadə olunur. Məsələn, mən hərdən söylüyorum ki, borçalılar nəcür olmalıdır, borçalılığın özəl xüsusiyyətləri nədir? Onu məsələn, bir qazaqlılar da deyə bilərik, lənkaranlar da deyə bilərik. Borçalı təbii ki, bir özəlliyi Azərbaycanın dışında olmasıdır. Din içində din bəsləməsidir. Və dil içində din bəsləməsidir. Yad bir mühitdə incə aşıq sənətinin bir özünə məxsus məktəbini qurmaqdır. Öz adət ənənələridir. Dialektində Dədə Qorqud ruhudur. Dialektində əski türk kəlmələrini qoruyan bir ocaqdır. Amma borçalılıq, borçalılığıyam mən deməyin özü nədir? Mən deyirəm Elxan müəllimi öyrənim. Məsələn, Elxan müəllimə baxın. Elxan müəllim cımxır el adamıdır. Heç bir ütüyə sığışmayan bir el adamıdır. Açıq bir vulkandır. Səmimidir və işdəndir. Sevgisi də, nifrəti də işdəndir. Və çox səmimidir. Və onun Elxan müəllim akademiyada işləyir. Akademiyada filan yerdə fəlsəfə doktorudur, filandır. Bu qədər kitabları var, bu qədər tədqiqatları var. Bu nəslin evladıdır. Amma Elxan müəllim heç ütüyə gəlmədi. Ütülənə bilmədi Elxan müəllim. Elxan müəllim azad oldu. Əlli qollu oldu, sərbəst oldu, azad oldu. Bax, Elxan müəllimin borçalılığın nümunəsi budur. Və içində böyük bir sevgi ilə, işə əl qoyanda sevgi ilə qoyar. Can dərdi işə əl qoymadı. Bu 10 ildə mənim gördüyüm bir şeylərdir. Və o gördüyü işi başa qalxmadı. Minnət qoymadı. Birinci Elat bayramında yadımdadır ki, biz burada qərarlaşdıq. Elxan müəllim folklorçu kimi açır, el oğlu kimi açır. Amma Elxan müəllimdən orada bir vulkan var idi. Valla o çox nəhəng bir vulkan idi Elxan müəllimin ilk çıxışı Elatda. Özü də deməli, Natiq bir əli ilə danışar, Elxan müəllim iki əli ilə danışırdı. Çox maraqlıydı, yəni o bir coşquydu və oradan aşağıda mənim özümü köyrəldiyim də yadımda, mən aşağıda qulaq asırdı Elxan müəllim. O niyə görə işdəndir, sevgi iləndir, onu o günə sevinir, işdən sevinir. Quru deyil. Ekranı oynamır, televiziya oynamır, filan kəsi nə deyər demir, içindən bir vulkan var, bax odur. Və sual verirlər ki, borçalı türkülük olan şeydir, nədir özəllikləri? Buyur baxın, nədir? Əxlaqında, yeməyində, içməyində, elatlığında, elat ruhunda, saza vurğunluğunda, milli kökə vurğunluğunda, əqidəyə vurğunluğunda, bax borçalılıq odur, borçalı türkülüyünün kökündə bu durur. Və yaxud da biz alim olaraq, alim nəcür olmalıdır? Mən deyirəm, məsələn, biri deyir, biz ziyalılar, Elxan müəllim heç zaman o ifadəni nə sizin heç biriniz dilə gətirməzsiniz. Biz alimlər, yox, alim deyə bilərsən, alimlərsiniz. Və doğrudan da bunun qələminizin mürəkkəbi şəhidin qanı qədər ucadır. Amma Elxan müəllim alimliyin nə olduğunu sübut edir. Alim böyüdükcə, elmlər doktoru və yaxsa vaxtlarda akademik olduqca elə yaxınlaşır. Alim sadələşir, alim sadələşir, o kasıbın alnından öpməyə də qürur duyur özünə. Amma biri də var ki, biz ziyalılar kasıb saymır, el saymır. Kişin oğlu, nömrələr gəlirlər, onun bunun əlində alət olurlar. Elxan müəllim alət olmadı. Elxan müəllim, çox cəsarətlə deyəcəm,
O bölgədə akademiyanın folklor institutunu Borçalı Cəmiyyətinə gətirdi. Biz onu yanına aparmadı, orada akademik filan kəs var, Muxtar müəllim var, İmanov var, onu bura gətirdi. Bax, İlxan müəllimin alimliyinin kökündə budur ki, burada bir nüvə formalaşır, burada bir ocaq formalaşır. Bəlkə adam, Muxtar müəllim, bəlkə himayə eləyək onu, bəlkə sənin gəlişin güc verir. Gerçəkdən elə daha, o gəlişlər güc verəndir, o gəlişlər ayağını yerə möhkəm tapırsan, ətrafda bir çevrədə nurlu, ruhlu insanlar var. Nurlu insanı Elxan müəllim tutub gətirir, orada çıxış elətdirir, bəlkə də tez istərinə verir. Və bu, yəni akademiyanı Borçalı Cəmiyyətinə gətirən alimdir. Bizi gedib onun qapısının ağzında gözlətmək yox. Şəxsiyyətini tanımadıq, şəxsiyyətinə böyük hörmətim var Muxtar müəllimdən. Elxan müəllim öyünmədi ki, 50 dənə kitab yazdım, 30 dənə kitab yazdım. Elxan müəllim bir üzdən yazır. Vay, gözüm qaraldı, vaxtım yoxdur, başım qarışıqdır, demədi. Elxan müəllim yazır, folklor antologiyasını qoyur bu tərəfə. Borçalı folklor antologiyası bir tərəfdən, Qarabağa nüfuz eləyir, Güney Azərbaycan folkloru nüfuz eləyir və Türk dünyasına nüfuz eləyir, tədqiq eləyir, tapır. Elə Elxan müəllim qələmindən elə dastanlar yazıya köçürülür və bizə, millətimizə çatdırılır ki, o dastanlar Elxan müəllim, Allah canını sevilsin, olmasaydı elə tarixlə nitif gedəcəyik. Elxan müəllim biraz da rəndələdi, biraz da böyündü, biraz da el ruhu verdi o dastanlara, hansı ki, bəlkə də sadə, kənd dilində, el dilində danışılan bir şeylərə can verib təzədən təqdim elədi Elxan müəllim budur. Elxan müəllim dost necə olmalıdır, sualını verərlər. Deyərsən ki, get bir Elxan müəllim müşahidə edir, 5 illiyin öyrəniyinin üçünlüyü öyrəniyinin. Elxan müəllim sədaqətli adamdır, çox sədaqətli adamdır. Elxan müəllim kəsdiyi duz çörəyə o qədər mütləq bağlıdır. Mən bir şey deyəcəm, bizim evdə bir ziyafətimiz var idi. Biraz da belə gözəl ziyafət idi də, baş açan ziyafət idi. Orada bir bəyanat verdi, indi bəyanat verib, biraz da qıymıram ha. Bəyanat verib, buradan Borçalıya getmək, buradan toya getmək, əziyyətlərdir, burada pul xərcləyəcək, buradan əmrlər eləyəcək. Bir də bir gün qalmış zəng elədi, dedi, əmoğlu, mən gedir amma, mən sözümün ağasıyam və bizim Borçalıya mənim qardaşımın qızının toyuna getdi. O toyun da ən böyük zirvələrindən biri, birincisi də Elxan Məhmətli oldu. O toyda hər kəs danışır onu ki, o toyda Elxan müəllimin can qoyduğunu müşahidə eləyərdin ki, Elxan müəllimin sizə, mənim şəxsibəm deyirlər, elimizə bu qədər qurulunun kökündə nə durur? Bax, dostu sədaqət durur. Elxan müəllim, biz yoldur dostlarıyıq, yol adamlarıyıq, əqidə dostlarıyıq, əqidə dostundan can qoymaq oydu. Əqidə getdi və başımız cüc elədi, ora buraxılmırıqsa Elxan müəllim sözümüzü dedi, Elxan müəllim hayqırdı, Elxan müəllim diqqət mərkəzində oldu, o məclisin mərkəzində sütunu Elxan müəllim oldu. Əqidə insanı nə cür olar? Mən deyim, Elxan müəllim elə şeylər var ki, onu özü də danışacaq, mən çox istəyərdim ki, biz hər zaman eşitmədiyimiz bir şeylər danışaq. Elxan müəllim çox məhkür adamdır, milli mübarizədə. Bir xətt var, Məhməd Əmin Əsədə xəttində, çox sədaqətli adamdır, heç bir partiyanın üzvü deyil, bəlkə deyil. Yox. Deyil. Amma Elxan müəllim odur. Əbülfəz Elçibəyə kamandarın Atatürk haqqında, mahnının adı Osmani divanisidir. Osmani divanisini oxudan onları birləşdirən Elxan müəllimdir. Ağladılar ki. Bunu bilirdiniz, bilmirdiniz. Elxan müəllim, bax, həmən oydu. Əbülfəz Elçibəy, Milli Azadlıq Hərəkatının çağdaş zamanımızda liderlərindən biridir. Amma həm də türkülüyə bağlı, aşıq sənətinə, saza çox bağlı bir adam idi, onu qurmaq, oradan bu hava icad olunur. Elə ki, o eşikdən doğur və Elxan müəllim budur və biz həm də biz yol gedirik. Məsələn, ən böyük, önəmli məsələ Elxan müəllimin yol adamı olması. Məsələn, yol adamı nə cür olalım? Biz yolda sadə fiziki yoldan getmirdə, mənəvi ruhani bir yoldan gedir söhbət. Deyərsən ki, ged Elxan müəllimə bax ilə. Elxan müəllim, mən yol adamı ideal adamların, ideallarla zəngin adamların işidir. Yol adamı mexanik olaraq, hər hansı adam gedə bilməz, büdürəcək, yıxılacaq yolda. Bu axıra qədər getmək, o, zəfərə inanan adamların işidir. Elxan müəllim bu yola çıxdı, amma bu yoldan çıxmadı. Elxan müəllim, məsələ, həqiqəti tutdu ortada ki, burada nadürüstü eləyən var, burada əyri gedən var, burada şirkə batmaq istəyən var, yaxasından tutdu. Məsələ, birinin biri Fahraldan idi, siftə-siftə, 2009-cu il Elat bayramından qaydandan sonra
Biz yəni qələbəlik eləmək istəyirik. Ağsaqqallar yığılmışam. Eşkimə bax ki, burada bir bayramlaşaq. O gəldi elə bir ki, göndərlər. Həmin Nazim İbrahimovun dəstəsi. İndi hansı ki, onu taleyində görəcəyik biz. Dedi Zəlifan pul yiyib. Bu dəli oldu elə bir ki. Yəni o Bahralı yığılsın tutub öldürürdü. Onun elə bu cəmiyyətdən getməsi. Mən dedim məhkəməyə verim. Böhtən oturdu. Bu və sonra gəlir Elxan müəllim həqiqəti deyəndə el oğlu inciyər və ya da məndən küsər, dünənləri salamımız var idi falan. Bu şeyləri vecra alan deyil, mənim özüm elə adamım. Yol məsələsində cürəsim yoxdur. Qardaşım olar, əm oğlum olar, nəslim olar, ən yaxınım olar. Əgər yola xata gətirdinsə qardaşım, qadan alın baxma, bir qarından çıxmışıq, bir atanın evlatlarıyıq, amma sənin yerin var, o yeri göstərərəm. El məsələsi o qədər müqəddəs, o qədər ruhani olmalıdır ki, o ləkə düşməsin ora. Elxan müəllim o prinsiplərlə açıq meydana girdi, bütün o düşərgənin cavabını tək verdi. Biz hamımız hərə bir tərəfdən, amma Elxan müəllim istili, Elxan müəllim coşkusu, Elxan müəllim şəxsiyyətinin meydana girməsi, Borçalının bu günlər, Borçalı cəmiyyətinin diş durmasının, tək olmasının təməllərindən biridir. Mən ona görə qardaşımı, əmoğlu deyir, ürəkdən təbrik edirəm. Və Elxan müəllim idarə heyətinin üzvüydü bir zamanları, hay vurdular onlar ki, bir sıra o söz gəzdirənlər. Elxan müəllim getdi, küsüb getdi, falan orada nə edir, nə ayırıb. Elxan müəllim onlara cavabını verdi. Elxan müəllim bu günlər idarə heyətinin üzvüdür. İdarə heyətinin üzvündən də artıq bir status verir Elxan müəllimə. Halal haqqı olaraq, yola sədaqətli olduğuna görə, ixtiyari bir sahib ola bilər, tituluna görə, planına görə, amma yol məsələsində Elxan müəllim, Telman müəllim, Abbas Abdullah olmadısa, onlar imrəndikləri bu şeyi ala bilməyəcəklər. Nə qədər ki, yola gələcəksən, yolda olacaqsan, alim olarsan, qadan olaraq. Belə gözəl kişi olacaqsan, o da yaxşıdır. Amma yol məsələsində bunlar döyüşmüşsə, siz bunu ala bilməyəcəksiniz və bizim bu simvolik olaraq İlxan müəllim sağlığında heykəlləşən bizim fəxri hədiyəmizi sizə təqdim edirəm. Bundan şərəf duyuram. İndi mən həmişə deyirəm, hərdən deyirlər ki, nə təhər olur? Deyirəm ki, elə bir alınmır. Bu kişini indi tərifləmək yox etdi, burada oxunda tutmaq lazımdır. Sorğu sual eləmək lazımdır, danış görmək, danış ilə, içində olmayan, bizim bilmədiyim şeyləri açmaq, bu günləri onu açmalıyıq. Elxan müəllim, təşəkkürlər, buyurun. Son zamanlar oğuduğum məlumatlardan biri də o idi ki, bilmirəm, söz adamlarına ikimizə bir gözəl ifadəsi var idi. Deyir, Azərbaycan cəmiyyətində ancaq ölənlərə heykəl qoyurlar. Ona görə adamı ölməyə gəlir. İndi onunki olmasın. Bugünkü gün biz cəmiyyət üzvləri olaraq bu Azərbaycan... Yox, bu yaxınların söhbəti. Hə, ola bilər o vaxtda deyirlər. Azərbaycan cəmiyyətinin bir parçası olaraq bugünkü gün dövlətimizə, dövlətdə səlahiyyət sahibi olanlara ən azından öz mesajımızı verir ki, sabahın heykəlləşən insanları bugünkü gün bax, bizlə çiğnədir, bizlə bir yerdədir bu millətin ən azından dərdini, sevincini bölməyi bacarırlar. Bu mənada İlham müəllimə sözün həqiqi mənasında bütün təriflər, bütün belə gözəl sözlər Azərbaycan lüğətində ən belə nizamlı, intizamlı, ən səliqəli nə varsa hamısı yaraşır. İlham müəllim bu cəmiyyətin özündə də lapasa bir başqa tədbirlərdə də yaş məhdudiyyəti qoymadan hər kəsinə münasibət qurmağı bacardı. Böyüklə böyük kimi, kiçiklə kiçik kimi. Yalan məlum bir gözəl müraciət forması var, əmoğlu. Yəni, əmoğlu ən yaxın adamları deyirlər müraciət forması olaraq Azərbaycan dilində. Yəni, Yalan məlum müraciət edilədiyi hər kəsi, rusiyyatlı olduğu hər kəsi özünə o qədər yaxın sahib ki, ona əmoğlu deyə müraciət edilir. Mən Zəlxan bəy belə təklif edirəm ki, həmişə olduğu kimi
İndi burada iştirak edən herkesin ürəyində sözü var. Tabii. Elə o sözlər üzərində quraq, suallar üzərində quraq. Axırda da yani Elxan müəllim özünə söz verərik. Amma oğlumuz ürəyində olan istəklərini, arzularını bizlə bölüşər. Zəlimxan bəyin bu çıxışının, elə sizin də çıxışınız, mən ona əlavə edirəm. Dəfələrlə alqışlamaq lazımdır. Nə qədər gözəl danışdı. Alqışlayaq onu deyir. Bunun ağzını kəsdim. Abazi, mən bunu da elə ağsaqqal kimi sözü sizə verirəm. Buyurun. Hər halda... Çox sağ ol, çox sağ ol. Siz bizdən daha çox yol yoldaşı olubsunuz. 63 kimdir mərsaniyə o? Yol yoldaşı azdır biz. Ay, kimdir el yoldaşı, bir yıl canciyar olmuş. 62-dir o. Fahralıya 57-də gəldim da sən. Mən Fahralı kəndindən əvvələn Azərbaycan mədəniyyətinin inkişafında Gürcüstanlıların, Gürcüstan Azərbaycanlılarının hörmət qazanmasında, olmasında Fahralının böyük rolu var. Fahralıda orta məktəb, ilk orta məktəblər Fahralıda olub. Elxan ziyalı ailəsində yetişib. Elxanın atası da, əmisi də. Fahralının yox, bütün Azərbaycanın hörmət edilsəyi ziyalılar idi. Mən laf uşaqlıqdan tanıyam bunu. Körpəlikdən gözümün qabağında böyüyüb və ona görə onu ürəkdən, canından təbrik edirəm. Elxan bir Azərbaycanlı kimi, ümumiyyətlə borçalı kimi, əsas mədəniyyətimizi inkişaf etdirən, ona xidmət edən elm sahəsində bir şəxsiyyətdir. Mən onu canından, ürəkdən təbrik edirəm, ona can sağlar. Sağ olun. Sağ olun. Çox maraqlıdır ki, dövlət özü, bəzi Elman bəy də müəyyən işarələr elədi, dövlət özü kifayət qədər maliyyə ayırır müəyyən qurumlara ki, elnə, umu ilə, millətlə, millətin birləşmək yolunda, millətin problemlərini həll eləmək yolunda işlər görülsün. Ancaq o təyinatından başqa hər şeyə sərf olunur o pullar, özü də böyük pullar, yəni milyondan yox, milyardlardan söhbət gedir. Və sonra da məlum olur ki, həmən pullar millətin adınla, millətin yəni problemin həllinlə bağlı bir şeyə yaramayıb. İndi kimlərsə o pulun arasına keçib öz şəxsi məqsədləri üçün, öz şəxsi mənafələri üçün, şəxsi problemləri üçün o pulları, dövlət pullarını yox ediblər. Ancaq İlham müəllim kimi insanlar el-el, oba-oba gəziblər, millətin mənəvi sərvəti olan bayatlarımızı, dastanlarımızı, aşıq sənətinin nümunələrini ipə-sapa düzüblər. İndi İlham müəllim bəyək dedi, bir vaxtlar İlham müəllim elə o deyimlər adından Qara Çöpədə gəlib. İndi bilmirəm, dəsən elə Gürcüstanda ancaq Qara Çöpə məxsus bir el folkloruydu, el sənətiydi. Bizdə elə uşaqlığımızdan meyxana olurdu. 3 saat yazdım onu. Yəni, mənim uşaqlığımda da biz həmişə gedərdik nənəmizin, babamızın yanına. Qadın meyxanası olurdu. İndi baxmayaraq ki, bugünkü gün özümüz dərk edilən mənasına baxanda başa düşürük ki, meyxana biraz başqa... Mövlüt deyirlər, fankəs mövlüt deyirlər. Yəni, meyxana qadınların, bir də kişilərin olurdu, bir də gördün qarşı olur, nəysə, bu orada həqiqətən gözümüzün şahidi idi, uşaq yaddaşı həmişə hər şeyi dəqiqliyinlə yadda sağlayır. İndi uşaq vaxtı gedirdik, orada da məqsədimiz nə idi, nənəmiz, babamız o tədbirdən sonra konfet fəaliyyətlər, o konfetdən birini ikisini almadan, meyvədən nəysə bizə də nəvəsinə də verəcək. Gedirdik və orada gözümüzün canlı şahidiyik. Həmən adamlar, ruhən, qəlbən Allaha, ilahiyyə o qədər bağlı insanlar idi. Onlar oynuyurdu o dini mövzularda oxunan o qəzəllərlə bağlı, şiirlərlə bağlı. O qədər demək, özlərini tərk-i dünya sayırdılar ki, artıq bizdə hallanmaq deyirlər, bihuş olmaq, özündən getmək deyirlər. Mənim özüm, demək, babam
Osman baba deyirdi. Yəni atamın əmisi idi. O adam həmin meyxanada oynuyurdu, oynurdu. And olsun Allah. O paqqa-paq qaynayan samvarı açırdı suyunu. Əlini belə tuturdu o suyun altında, üzünü yuyurdu o suyla. Belə indi adamlara danışanda bəlkə adamlar inanmaz da bu şey. Yəni onlar ilahiyə o qədər belə bağlı insanlar idi ki, tərk dünya olurdular, özlərindən çıxırdılar, bütün maneələri aşırdılar. Yəni onu Elxan müəllim bəxt edir, elə mənim özümün də yadımda idi ki, bir vaxt Elxan müəllim həmin o meyxanaları tarixin yaddaşına demək yazmaq üçün, yaddaşına çevirmək üçün bir vaxt Qaraçöbədə gəlib həmin meyxanaları çəkibdi. İndi son vaxtlar düzdür onun davamçıları, o meyxana davamçıları, o yolu davam etdirənlər çox-çox azalıb. Hər halda bu da millətimizin bir sənət incilərindən. Demək, Elxan müəllim, indi bax dediyiniz bir təklif idi, biz alqışlarız Elxan bəyin çıxışını. İndi söz üçün, çıxış üçün sizə müraciət edirlər. Çox yaxşı. Mən düzdür, burada oturanların elə əksəriyyətinə o sağlığında heykəlləşən adam demiyorlar. Yəni, Borçalı cəmiyyəti belə bir cəmiyyətdir. Mən Elxan müəllimi özü də təsdiq eləyər, bu cəmiyyətdən çox-çox qabaq tanımışam. Televiziyada, radyoda siz də bəxt edirsiniz. Şəhərin üçüncü dərdə bəxt edirsiniz. Hələ bəlkə ondan da qabaq. Mən həməşə Elxan müəllimdən, ona görə mən bəxt edim ki, Zəlifan bəyin o çıxışını bir dalmışlayaq. O qədər düzgün deyir ki, məsələn, İlxan müəllimdə noxsan tapmaq mümkün deyil. Öylə bir ziyalıdır ki, hər cəhətdən ləyaqətli bir insandır. Və mən televiziyada o vaxt uzun müddət indi yadımda olanlar var, bəlkə hər şey mənim yadımda olar. Elm və həyat jurnalını aparırdım. İlxan müəllim orada o jurnalı mən Xudu Məmmədovdan sonra mən apardım. Xudun sağlığında elə üç dəfə də çağırdım, o mənlə çıxış elədi. Çox belə maraqlı vaxtlar. İndi elə televiziyada da belə işlər yoxdur. Elxan müəllim radyoda da çox gözəl çıxışlar olub. Hamısı yadımdadır mənim. Və Elxan müəllimi mən çox danışmamaq üçün bəzi sözləri deyəcəm indi. Elxan müəllimi mən bizim ən sədaqətli, ən ləyaqətli folkloroşünas alimimiz kimi tanıyırım. O, heç ona bərabəri mən deyərdim ki, yoxdur, bəlkə mən çoxunu tanımıram. Var, var. Bunu siz deyirsiniz, var da, mən deyirəm, yoxdur. O da haradan gəlir? O, Borçalı cəmaatının təbiətindən gəlir. Orada bizim folklorumuz, dilimiz bəyək siz balaca toxunduğundan haqlı olaraq, o qədər gözəl, o qədər zəngin bir dildir ki, məsələn, mən çox vaxt təsəvvür edin ki, bizim Azərbaycan dilinin, o deyirlər, ən o Qarabağ, bir də Qazaq dilidir, onun əsasında yaranır. Mən o Borçalının dilini, Borçalı cəmatının dilini elə Qarabağ dilinə bərabər, heç orada bir ləhcə fərqi də görmürəm. Təsir. Ona görə çox. Elxan müəllim o mühitdə yetişib. Mən həməşə demişəm, bu sözü istəyirəm, həməşə işlətsinlər. Borçalını mən Türk dünyasının elə mənəvi beşiyi deyərdim, paytaxtı hesab edirəm. Çünki o qədər bayaq da siz də dediniz onu. Ona görə mən dedim, dəfələrlərlə çarmaq lazımdır. O Borçalının o dilində, təfəkküründə yadlıq əmələ gəlmədi. Baxmayaraq ki, gürcülər çox dostumuz olsa da, mən deyəcəm onu, eqaist millətdirlər. Onlar Borçalı cəmaatını dəyişə bilmədilər. Borçalının dili, təfəkkürü, mənəviyyatı olduğu kimi qalıb və Elxan müəllim də onun ən bariz, belə deyim, nümunəsidir ki, o oradan gələrək o bizim folklorumuzun saat aqsaqqalıdır. Folklorla zarafat istiyor ha. Mən sizə deyim, çox geniş elmidir, böyük elmidir. İndi öz danışanda bir neçə kəlmə deyər onu.
Mən Elxan müəllim haqqında yenə deyirəm, çox danışaram. Bir dəfə də Elxan müəllim haqqında kitab çıxdı. O kitabda mənim də yazım verib. Mən fikirləşdim ki, burada ən yaxşı yazı mənim yazım olur. Yoxsa ayrı şey deyirəm. Sonra bir kitab oxuyanda gördüm, öylə hamı məndən bitər bunun üç şeylə yazıyorum. Yəni, obyekt belədir. Mən ayrı nə deyib ki, nə qədər deysən danışma olar, amma kifayətsiz danışma olar. Borçalı Qazaxda başlayır, Qarsda bitir. Çox təəssüf ki, Borçalının yarısını indi Füsad Ermənistana veriblər. Baş keçiddən yuxarı, Gümrü, Çalaloğlu, Söyək Bulaq, hamısı Borçalıdır. Bəyətlər, aşağı qutsarallar, zadlar yoxdur. Yox, mən yuxarını deyirəm də, yuxarını ki, baş keçiddən Qarsa qədər Borçalını kəstilər, Balacalar. Pənbəy tərəfdə bizim, tamam mı? Borçalı böyük. Çox. Çox. Aram borçalı, dağ borçalı, bağ borçalı. Üç yerə böyük. Kitabda ön sözü Abbas Bey yazdı. Paralanmış borçalı yazısı yazısı da onun. Harika. Şirad-ı Məmmətinin paralanmış borçalı. Hə. Bunları deyirəm, məclisin ruhuna uyğun olaraq arada bu çıxışlardan sonra başlarımıza da söz verməliyik. İndi gəl bəyə. Gəlsin, gəlsin. Aşıq gəlsin, aşıq. Yaxşı, onda mən... Onda mən elə Qiymət xanıma söz vermək istəyirəm. Ona görə ki, Qiymət xanım Elxan müəllimdən də uzun müddət elə gələn yoldaş kimidir. Həm də bir inisiyatif. Bəli, həm iş yoldaş kimi, həm qələm yoldaş kimi uzun yol gəlirlər. Buyurun, Qiymət xanım, söz sizə. Təşəkkür edirəm və Elxan müəllimi də ürəkdən təbrik edirəm. Borçalı cəmiyyətinin bu layihəsi əlbəttə ki, çox təqdirə layiq bir layihədir. Çox alqışlanmalı, necə ki, deyildi. Yəni, sağlığında qiymət verilən insanlara, Allah rəhmət eləsin, cavabın olacaq. Və bu sağlığında qiymət verilənlərin, indi hal-hazırda məclisimizdə olan üçüncüsü Elxan müəllimin, mənim həyatımda da, iş həyatımdakı rolunu indi demək istəyirəm. Yəni, mən Əli Yazmalar İnstitutunda işləyirdim və Borçalı Cəmiyyətinin əlbəttə ki, fəal üzvlərindən biri kimi Elxan müəllim nə vaxt mənə görsə, deyir ki, bacı, nə vaxt gəlirsən Fokor İnstitutuna, bizim İnstitutda. Yəni, bu qədər sıcaq münasibətli, bu qədər elə elm adamına, yaxud ümumiyyətlə insanlığa məhəbbətli insan tək-tək olur. Belə ziyalılar çox azdır. Mən Elxan müəllimi televiziya ekranlarından tanımışdım əvvəllər. Və sonra çox maraqlıdır ki, mən nəşriyyatda Marici qəzetində işləyən vaxtlar, 98-ci illərdə, mən uzaqdan uzağa Elxan müəllimi metroda görürdüm. Və əlbəttə ki, məsələn, cəsarət edib, elə bilirəm ki, Elxan müəllimə bəlkə də salam verilmə olmaz idi. Xəbərim olmaq, buyurum, yığışdırar. Çox maraqlıdır. Yəni, biz həmişə, elə bil ki, əl çatmaz insanlar kimi baxdığımız ziyalılarımız olub ki, sonradan onlara yaxınlaşdıqca onların nə qədər sadə, yehriban, alicənab, yəni o alicənablıqdan doğan sadəliyinin böyüklüyündən biz həmişə heyrətə gəlmişik. O, Mövlanəmiz demiş, uzun incə bir yolun yolcusu olan, olduğu kimi görünən, göründüyü kimi olan İlxan müəllimə uzun ömür can sağlığı arzulayıram. Biz bu yaxınlarda Təbrizdə olduq. Bizim İnstitutun Aşıq Yaradıcılığı Şöbəsinin müdürü İlxan Məmmətli barədə orada olan, yəni İlxan Məmmətlinin o ucalığını orada evirəm ki, bizim... yaşadığımız məkandan daha çox, daha dərin duyurlar, sevirlər. Biz oradan canlı bağlantı yaratdıq Muxtar Qayabaşçı ilə deyəsən. Bəli, onlar İlxan müəllimə o qədər çox istəyirlər ki, İlxan müəllim hətta orada yaşasın. Yəni, o azacıq məsafəni o könüldən könüldə yollar görünür, bəli. Onlar istəyirlər ki, İlxan müəllim hər daim olan yanında olsun. Çünki İlxan müəllim
o bayaq deyilən kimi, o televiziya üçün işləmir, o ekran üçün işləmir, o jurnalist üçün işləmir. Elxan müəllim el üçün çalışır, aşıq sənəti üçün çalışır, milli mənəvi dəyərlərimiz üçün can qoyan ziyalılarımızdandır. Mən bu yolda daha böyük uğurlar, daha möhkəm can sağlığı arzulayıram ki, Elxan müəllim buna qədər yaşadığı şərəfli ömrü bundan belə də davam elətdirə bilsin. Hər zaman önümüzdə olsun, Elxan müəllim var olun. Sağ olun. Bir daha həmişə bizimlə olun. Göründüyü kimi yox, göründüyündən də yaxşıdır. Telman müəllim, sözümüzün qüvvəti tam səhəmini danışıram. İndi adətən dövlət tədbirlərində, televiziya verişlərində bir də görürsən şablon olur. Çıxışlarırsa şablon olur. Kiminsə haqqında danışırsan, o adam da suyuna adam olur. Sadəcə bir forma geydirib qoyurlar, oturdurlar. İndi başqa tədbirlərdən fərqli olur. Burada hər şey səmimi olur. Məsələ onda, mənim düşüncəmə görə adətən yaşca kiçiklər böyüklərə, tanınmışlara həsəd aparırlar. Elə uşaqlıqdan, cavanlıqdan həsəd aparırlar və onları ruhən, mənən, yaxından tanımaq arzusunda olurlar. Və mən öz həyatımdan götürürəm. O həsrətlə yanırsan, yaxılırsan və taliyyələ gətirir ki, həmən arzuladığın adamlarla, adı, sanı, elmi dərəcəsi, titulu böyük olan adamlarla yaxından tanış olursan və görürsən ki, o adamlar da bir-birindən fərqlidir. Adam adı böyük, sanı böyük, vəzifəsi böyük, içi görürsən ki, köhmüş, çürümüş bir varlıqdır. Şəhsən mənə görə. Adam var, görürsən, adı qədər də içi ruhu böyükdür. Adı da elə ruhunu, səmiyyətini, insanlığını tamamlayır. Elxan müəllim, mənim nəzərimdə adı, ruhu, insanlığı elə obya millətə yanmağı bir-birini tamamlayan bir elə oğlumuzdur, bir dəyərli insandır. Bu mənada İlham müəllim, Allahın bilə sizə can sağlığı olsun. Axşamınız gəlirsə sözü. Tamam, icazə verin. Sual əlavə edəcəydim o. Üzr istəyirəm. El çaldız yanımdan çıxdı. Mən İlham müəllimə demək istəyirdim ki, yəni bu qədər sadə olmaq hər adama nəsib olmur. Bizim bir Əliyazma Üniversitetinin direktoru var idi, Məmməd Adilov, Allah rəhmət eləsin. Çox cavan dünyamızı təbrik elədi. Tərk elədi. Onun qapısı həmişə bizlərin üzünə açıq idi. Yəni, onun katibəsi var idi, heç vaxt katibəyə çay qoydurmaz idi. Yəni, bu qədər sadə, bu qədər sevimli necə olmaq var? Yəni, bunu siz nə ilə əlaqələndirə bilərsiniz? Mən sizə müraciət edirəm. Yəni, sualı sizə verirəm ki, bəli, istəyirdim, yəni sözümün sonunda onu demək istəyirdim ki, sizi hər yanda sevirlər. Yəni, bu qədər sevimli necə olmaq var? Yəni, bunun sirri nədir? Orçalın hamısını hər yanda sevirlər. Yox, şəxsən sizin sevdiyiniz. Valla, mən onu deyəm, mən qurban oldum, mən də biləyəm də. Yox, yox, necə deyim ki, ay, mən seçilirəm, yox, elə şey yox. Onun cavabından deyəm. Aşıq qardaş, bir sərəfə buyursa, söz mülkünü dönə-dönə yoxla gəl. İstəyirsən Köroğlu tək zilə çək, istəyirsən Kərəm kimi ağla gəl. Var olun, var olun. Buyur, Aşıq qardaş. Buyur, əlbəttə, gözəl bir günah olmaşmışıq. Sazımızın, sözümüzün ömür boyu keşiyində duran Elxan Məmmətli, mən can sağlığı deyirəm. Sağ olun. Mən başqa aşıqların hamısının inkişaf eləməsində Elxan Məmmətlinin çox böyük hünəri var. O cümlədən mənim şəxsən, mənim özümdə. Mən ilk dəfə Elxan müəllim çıxardıb televiziyaya, heç vaxtı onu mən unutmaram. O da məni çox böyük yerlərə aparıb, bir yanı Türkiyə, bir yanı İran, hər yer gəzmir. Bizim kətdə qoca bir kişi varmış, deyirlər, ayır baba, aynı iki yaşım var, deyir abala 120. Deyir, hadi gəzmirsən deyənə qədər, deyir, bir yanı Qazax, bir yanı borç. Baş keçir, bütün dünyanın hər yerini dolanmışam. O vaxtı. Bu elə dünyanın dünyası oradan ibarətdir, bir şükür gəzdiyir o. İndi şükür Allaha, İlxan müəllim sayəsində, sonra bu sazın sayəsində çox yerlər dolandıq. Mən İlxan müəllimə nə arzu edirəm? Öncə Polat kimi can sağlığı arzu edirəm. Hər şeydən ürüvdə duran, həməşə bax belə gübrə olsun, qələmi yazar olsun. İlxan müəllim
Özü də sənətindən əlhətli də gözəl bir insandır, həqiqdən. Gözəl el oğludur, gözəl nə tərdiyim, borçalının bu dəqiqə aşıqlarının umudu pənahkarı ilə İlxan müəllimdir. Ona can sağlığı arzu edəyək və sizin hamınıza da can sağlığı arzu edirəm ki, gözəl bu tədbiri hamınız iştirak edirsiniz. Gün o gün olsun ki, ona Allah o qədər ömür versin ki, mən onu gəlmərəm. Özü nə qədər istəyir, o qədər Allah ona ömür versin. Və onun bir sözünü sizin nəzərinizə çatdırırım inşallah. Bu gecədə ilə Fahraların məclisində idim. Bir nəfər gəldi, dedi qadanayım, olarsa da aşığı verin, bir də gökəmədə bizim yanımızda olsun. Hə, çıxdıq, Allah öyüdüsün, bu eşdə oturubdu. Buyur, eşik yapışdı. Tərri alam çıxmışam eşik, əyidildi, daha dəmirəm, gəl, yox, o, burada oxuya bilərəm. Axırı bir tərz olun canım, tərz var.
şahdı şahardı. Yediğim dahti kahardı. Mətəhimlər gövhərdi, çərşim ala safanlam. Elxan müəllim haqqında danışmaq çox asandır. O barədə asandır ki, Elxan müəllim nə deyirsə elin dilində deyir. Nə yazırsa elin dilində yazır. Hər sözün içində bir sözün özün böyüklüyü kimi, həm də sözün özün böyüklüyü qədər də şərəsi var. Ona görə Elxan müəllim haqqında danışmaq asandır. Elxan müəllim bu barədə deyir. Amma Elxan müəllim elə elin şeyləri var ki, onu oxumaq üçün gərək çox diqqətlərini oxuyub düşünəcəm. Elxan müəllim mən təxminən 13 yaşında olan vaxtdan tanıyam. O vaxtı öz kəndimizdə tanış olmuşam. Deməli, mən bunu həmişə deyirəm və bununla fəxr edirəm ki, elə böyük kişilərlə mən oturub durmuşam, söhbət eləmişəm, söhbət eləmişəm, dinləmişəm ki, onları. Və hesab edirəm ki, mən biraz təmizdən qırağa baxsa... Mən təmizdən. Nə boyda yekə bir alim də çıxsə məndən, yenə də az olar. Çünki siz təsəvvür edin, mənim atam Elxan mənim çox yaxşı bilir, Zəmxan bəy də bilir. Mənim atam düzdür, aşıq sənətini davamlı olaraq işlətmədi. Amma dastanı, dastan ədəbiyyatı çox gözəldir, çox mükəmməldir. Və günlərlə ondan o rəvayəti, əfsanələri dinləyə-dinləyə adam, məsələn, kimsə olmaq istəyər bəncə. Və təsəvvür edin ki, gördüyüm kişilər kimi idi, məsələn, aşıq kanallarıdır. Ondan isə mən Elxan müəllimi tanımışam. Elxan müəllimi dinləmişəm günlərlə, həm bax beləsək tədbirlərdə, həm toy büsatda, həm evimizin içində, ailəmizin içində, atamın yanında Elxan müəllimi dinləmişəm. Ona görə mən həm də bu görüşlərə görə mən Allaha şükür eləyirəm, təşəkkür eləyirəm ki, bax belə kişilərə mən görüşmək imkanım oldu. Onun abim dədən Zəlifə yazdı, gəldi, falan gəldi. Ona görə qısa danışmaq istəyirəm. Bu bir şey də danışıb, çox vacib məsələlərdən biri. Deməli, 2016-cı ildə Yardımlı rayonu və Yardımlı Şəhvəngə kəndi var. Onlarla bağlı mən bir elmi bir şey yazmalıydım, bir tədqiqat əsəri yazmalıydım. Və bunu axtarıb, bu mənbələrə görə və gəldim, bir yer bir şey çıxdım ki, Elxan müəllimin Yardımlı folklorla bağlı tədqiqat əsəri var. Və Elxan müəllimə zəng elədi ki, belə bir kitab var, dedi, hə var, dedim, ona lazımdır, dedi, gəl. Getdim, kitabı götürdüm, oxudum və doğrudan da ondan bir elmi mənbə kimi mən o tədqiqat əsərində geniş istifadə elədim. O kitab təxminən ortalama bir 80 səhifəli kitab səhifəsində 80 səhifəli mənim yazdım. Amma onu günahkar mən deyirəm, gecikdirirlər. Yəqin ki, bir 6 aya falana o kitab hərada sözü görəcək. Ona görə də mən sizə təşəkkür edirəm. Qaldı ki, Elxan müəllimə həsr edən bir şeiri sizə oxumaq istəyirəm. Həm də hesab edirəm ki, aşıq təbiqətən də coşdurar. Mübarək üzümü gördüyüm andan səndən can eşitdim, sənə can dedim. Qərinə keçibdi həmin zamandan sənlə hər görüşə şərəf şan dedim. Ayda bədirlər üftə olduğun gün, göydə səyyarələr qurub toy düyün. Dedilər dünyaya gəlib ərköyün, belə gündə doğar sultan xan dedim. Milləti sözlə yox, sevdim əməllə. Hər zaman bir oldum obayla, ellə, dəfinələr açdın dırnaqla, əllə, zəkanın əvəzsiz bir ümman dedim. Zəkana əvəzsiz bir ümman dedim. Elmi qaynaqlardan doymadın bir an, qələm tablamadı, aldın xış, kötan, haqq üçün çırmanıq külük çalandan səcdənə duracaq kəhkəşan dedim. El bəy, dindirər sazını ruhun, odur davamçısı, oğuzun, nuhun, nə molla cümədir, nə aşıq cürün, mürşidi kamildir bu Elxan bəy. Elxan müəllim, həmşə Elxan müəllimə, həm əmim kimi, həm abim kimi, qardaşım kimi baxmışam və mənim üçün əziz olan 3-5 kişilər bir Elxan müəllim. Öpürəm sizi, təbii ki. Elxan müəllim, mən canına bir şey sağlıq. Mən, yəni,
Çoxdan jurnalistlər bilirəm, olsam, bunlar kimi tanınsam, bəncə mən ixtisas riyaziyyatçıyam. Rəqəmlərlə işləmək mənim üçün çox asandır. Mən, demək, internetdə yaxın məlumdan bağlı bir axtarış apardım. Demək, görürüm, 1946-cı yanvar ayının birində İlham müəllim bununla sübut etmək istəyir ki, kişi də ömrünü tam yaşamalıdır, dürüst yaşamalıdır. Yanvar ayının biri, 46-cı il yanvar ayının biri aradan oldu İlham müəllim. Və eyni zamanda... Mənə bir şey ilə bunu... Mən oradan gəngiləşdirdim ki, bizim uşaqlıqda belə həvəslə, sevə-sevə qulaq astığımız Kulak erişinin yaracılarından, aparıcılarından biri Mesih Hanım'dır. Ve aynı zamanda sazın sözün sihirinde Sartel erişlerinin de hem işe marakla kulak asmışım. Hemen bir erişler yaratısı ile aparıcının yaratımlarla mı olur? Yani bu az iş olur. Ben bilirim Perlihan da Toya Telesir. Sözü Hüseyin müəllimə verirəm. Buyursun Hüseyin müəllim, ürək sözünü deyəsəm, ondan sonra... Sözü sevdirməyi bacarına bir adam. Mən də sən ki, bacarım. Görün müəllim, haqqında sözü deyəm, mənim kitabı çıxardı, mən öbürü boyuna minnətdarım var. Nən adım mənə? Mən Hüseyin müəllimə ürəkdən görən bir də gördüyüm onu kimi bir neçə söz demək istəyirəm. Bu hərəkat başlayandan ziyalıların əksəriyyəti bu hərəkətdə iştirak eləmədi, bilirsiniz də. Ortada olanların əksəri çoluq-çocuq oldu. Ona görə də axırımız gəldi, çıxdı belə bir yerə. Amma el tədbirlərindən əlaqədar mən həmişə Elxan müəllimi qabaqda, necə deyərlər, sinəsini əsl mənada gərib. Mən gərilmişsinə az-az görmüşəm, amma Elxan müəllim sinəsi doğrudan gərilmiş sinədir. Sinəsini qabağa verərək həmişə Borçalı türkülərinin məclislərində aparıcı rol oynayır. O baxımdan eşq olsun sizə. İndi sizi mən hesab edirdim məclisdə. Borçalı ziyalılarının çox bir qismi iştirak eləməli idi. Ola bilsin ki, ən çox məşğul olanlardan bir də mənə tələm tövsələyik. Az qarnı gəldim, çıxdım bura ki, Elxan müəllimin bu möhtəşəm məclisində iştirak eləyim. Tədbir çox möhtəşəm tədbirdir. Yəni, bir qrup insan yığışıb sizə bir qiymət verirsə, o gözəl bir şeydir. Onun üçün də mən sizi, Elxan müəllim, çox ürəkdən təbrik edirəm. Sizə deyiləm, bu arada çox böyük layiqsiz. Eşq olsun, el və obay üçün yaşayın, yaradın. Sağ olun. Buyursun, aşağı basın. Sənsiz bu dünyanın rəngi sapsarı. Sənsiz mənim ömrü yarıdan yarı. Bu nakam Elxanı şıltaq maralı, möhtəs qoydu, şirin dilə yandırdı. Elxan müəllim elə yaranışından yandıra-yandıra idi. Allah uzun ömür can sağlığı versin. Allahın nə gözəl əməlləri var hamısı. Sizlərə qismət olsun və hər günümüzə qismət olsun.
Çoroğlu burada vaxt idi. Allah kəssin ki, deyir Çoroğlu qalıqda. Mən gedərəm vətən sarı Ardama görüm ağlama Ağlama Ay balam dərdəri Bu səfər çağa bilmədiyi, amma hamının gördüyü bir sağ. Elxan bir yoldur ki, Turan dünyasını fırana folklora dərinliyinə varan bir yol. Elxan konkret bayatıdır. Və Elxan konkret folklor abidəsidir. Folklor abidəsidir ki, hamıya əl çatan olduğuna görə Elxan sadədir. Elxan təbrik edirəm deyəndə, həmişə belə sadə ol, yüksəklikdə ol və biz sənin tanıdığımız və sevdiyimiz Elxan. Sağ ol, bunu da başqa çox sağ ol. Mahmud müəllim, buyur. Möhtəşəm bir layihənin möhtəşəm
günlərindən biridir, tədbirimizdir. Adam oturanda beyinlilər, fikirlər Türkiyəyə yoxsa qalxanda biraz yadından çıxır. Xüsusən də İlxan müəllim haqqında mənim də ürəyim doludur. Bəyək də Hüseyin müəllimdən söz verməz mənə. İndi İlxan müəllimə bir sual verim. İlxan bəy, bəyəkdən deyib sualla veririm. İlxan bəy, İlxan müəllim, mən neçənci ildən sizi tanıyıram? 16 ildir. Beynimdə qurdaladım, düz 40 ildir bu il, 18-ci. Mən 78-ci ildə aspirantura girəndə, aspirantura da birinci kursumda. Rəhmətli Teymur Qara mən sizlə tanış elədi. O vaxtdan mən də Sirazı sizlə tanış elədim. Sonra akademiyada sizə biz bir ürəklə, rastlaşanda İlxan müəllimə biz ürəklə... Yerimizdir də, akademiyada heç kim tanımırdı, kənd uşaqlarıydı. Kəlbəcərdən gəlmişdik ikimiz də. Bir şey Ramil müəllimiz, akademiyyə, kənindir. Hə. Arif Əmrəhoğlu idi. Ay, sağ ol. Bizim şeydir, bunların... Ömərov. Mahin. Mən də ixtisasca fiziyoloq idim, amma dərslərimiz orada keçirdi, akademiya əsas binasında. Biraz yazı pozum da var idi o vaxtlar. İlxan müəllimə hətta radio yaradıcılıq, xalq yaradıcılıq ona yazı da verdim bir neçə dəfə. İlxan müəllim də onu səsləndirdi. Allah canını sağ eləsin İlxan müəllimin. Doğrudan da İlxan müəllim mən bir xeyil adam tanıyırıq ki, adının böyrünə borçalı atıfda borçalı sözündə atıfda, amma onların əksəriyyəti yaraşmır. Borçalı adının böyrünə yaraşan adlardan biri... Onlara eyni deyil mi bu borçalı adı? Bu adı ayamı olur. Biri Abbas müəllimi idisə, Abbas abıdır, bir deyilxan müəllimdir. Bu ikisinin adına yaraşır, adının yanına borçalı bəlli. Çünki doğrudan da bunlar canla, qanla borçalıdırlar, canla, qanla el adamlarıdır. Zəlifəndir. Yaradıcı var yəni. O üçün... Əlində kərim olanı deyil. Yəni, Zəlifə Çabanı, Zəlifə Çabanı, Zəlifə Çabanı, Zəlifə Çabanı. İlxan müəllim doğrudan da... Adam görəndə, el adamlar varsa, adam o adamı görəndə ürəyi açılır. Elə bil, yaşamağa həvəslənirsən. İlxan müəllim el adamlardandır, elə şəxsiyyətlərdəndir. Adam elə istiqanlı, elə canlı, əm oğlu deyir ki, adam doğrudan da elə qucaqlı bir öqbəyiz deyir xanı. Allah canını sağ eləsin. Əm oğrudan uzatırlar. Yox, mənə demək. Həm də İlxan müəllim doğrudan da bəzən deyirlər ki, alimdir, institut qutarıb, ziyalıdır, ziyalı döyük. Ziyalı İlxan müəllim kimi adamlardır. İlxan müəllim həqiqətən ziyalıdır. Allah canını sağ eləsin, Allah 80-ni, 90-ni, 100-ni bizə qismət eləsin, nəvələrinin, nəhsələrinin, soyunu bizə qismət eləsin, özünə qismət eləsin. Canın sağ olsun, İlxan müəllim. Təşəkkür edirəm, uzun ömürdən sağ olun. İlxan müəllim ışıqlıdır. Mənim nəzərimdə ən çətin şey nə bilirsiniz, insanla yol yoldaşı olarsan, onun mənəviyyatın ruhunu bir uzun müddətdə sonra başa düşərsən, anlayarsan, ən çətin şey odur ki, adamla bir yerdə, bir ovada, bir kənddə, bir məhəllədə doğrasan, adamın ən azından uşaqlıqdan böyük yaşına qədər bütün cizgilərini, bütün həyatını biləsən. Və heç çəkinmədən, heç fikirləşmədən o adam haqqında qalxıb, ürəkdən, qəlbdən səmmi, ürək sözlərini söyləsən. İndi Sabir Aşov bugün həmən vəziyyətdədir. İndi sözü Sabir Aşov oluyor. Sabir, təşəkkür edirəm. Allah ki, yaxan, mən bilirsiniz sizi. Elə oluyor. Mən uşaq yaddaşma həkim olmaqda 60-cı illərin sonlarında hələ mən 2-3-cü siniflərində bu belə oxuyandı. Mənim bir qardaşım, mən çox yaxın dost olublar. Semestr imtihanlarından sonra tətilə gələndə, xüsusilə yayda gələndə qonaq gələrdi bizə. İlxan mənim gəlişi toy bayram olardı zəngilində. Yəni o illər gözümün qabağındadır. Mənim həm uşaq illərim, həm də İlxan müəllimin tələbəli illərdə gəlib bizdə qonaq olmalı. İlxan müəllimin ünvanına xoş sözlər, tərif şey demək azdır. Bəzən adamları tərif deyilə, protokol xatirinə, bəzən pul xatirinə, bəzən onun tutduğu rəsmi dövlət qurumlarındakı yüksək vəzifəsinə görə və s. Amma İlxan müəllim haqqında o qədər təriflər demək olar ki, dedikcə deyirsən, heç bitmir. Nə söz bitir, nə adamın
belə həvəsi bitir. Heç xoşum İlxan bəyim. İlxan bəyim olan yerdə saz var. İlxan bəyim olan yerdə söz var, xoş ovqat var. Yəni bu adamın özü heç o avraya daxil olmadan adı eşidəndə belə insanların özündə bir xoş ovqat yaranır. Adı çəkir. Vallah Allah az olsun. Bunu nətərdir belə tamamasız deyir. Doğrudan doğru. Adı çəkiləndə, elə oğullarınız, istər Elxan bəyim tanıyanlar da, elə adı gələndə kifayət edir ki, onun haqqında xoş avukat yaradır insanda. Həmişə belə insanlara xoş enerji, müsbət enerji bəxş edəsiniz Elxan bəyim. Sağ olun. Bu gözəl bir münasibətlə təbrik edirəm. Bu qarşıyaz Allahdan gəlir. Bəli. Sağ olun. Sağ olun. Sözsüz bugün hər kəsin ürək sözü var. İndi burada hər kəs öz ürək sözləri bölüşməlidir Elxanın ilə hər birimizdən. İndi söz üçün Dilan müəllimə müraciət edirəm. Buyursun Dilan. Əvvələ belə bir layihəni deməli irəli sürdüyünə görə, həyata keçirdiyinə görə mən Zəlimxan müəllimə öz təşəkkürümü bildirirəm. Bu layihənin layihələr çox ola bilər. Bunun özəlliyi, gözəlliyi oradadır ki, Zəlimxan müəllim doğrudan da kim ona layiqdir, ona verir. Və bunun deməli, üç nəfərə, dediyinizdə üç nəfərə vermişik, üçü də doğrudan da bugün əsl Azərbaycan ziyalısıdır. Mən bunu izləyirəm, təhlil edirəm. Doğrudan da bu dəqiqə Azərbaycan cəmiyyətinin ziyallığa böyük ehtiyac var. Və bugünkü Elxan müəllimlə nə qədər onu deyə bilərəm ki, Elxan müəllim doğrudan da ellərə, obalara, nəinki tək Borçalıya, bütün Azərbaycanın hər yerinə, insanlara yaxın olduğuna görə o doğrudan da bu sağlığında heykəlləşən ziyallığa layiq insandır. Və eyni zamanda mən izlədiyim müşahidələrim bana əsas verir ki, deyim ki, Elxan müəllim deməli, o bizdə bir söz var, deyir, ağır salğarı kişilərdən biridir. Mən bunu tam əmni ilə deyə bilərəm, cəsarət ilə deyə bilərəm. Son hadisələr, bu, bizim bu ayrılma, küsmə filan məsələlərində Zəlimxan bəydən də işitdim ki, bəs bir Elxan müəllim sinəsini qabağa verərək həqiqətin, mən deyərdim, bizə tərəf yox, həqiqətin üzə çıxmasını deməli, böyük köməklik göstərdi və mən burada bir şeylə müşahidə edirəm ki, əqidəli insanlar tutduğu yoldan dönməzlər. Getdiyi yolu dürüst bilər və o yolu gedər. Getmək istəməsə, deməli, onu heç kəs məcbur edə bilməz. Və doğrudan da Elxan müəllimin elə folklor sənəti də insanlara yaxın sənətdir və doğrudan da Elxan müəllim dəyərli, ağır, salğarlı bir borçalı kişisidir. Elxan müəllim, mən sizi təbrik edirəm. 100 yaşayasınız, gün o gün olsun, o günləri də biz görürük. Sağ olun. Ay, sən nə qədər? Nazım müəllim. Bugünkü gün elə bir şəkil, haqqında danışmaq, hər kəsə görüşmək. Çox sağ olun, təşəkkür edirəm Salman bəy, söz verdiyinizə görə. Mən belə baxdım ki, təcrübəsinə görə, İlxan müəllimlə tanışlıq təcrübəsinə görə, burada oturanların ən gənci cavanı mənəm. Çünki Elxan müəllimi mən çox-çox gec tanımışam, gec tanış olmuşum, Borçalı cəmiyyətdən gəldikdən sonra, bəli, gəldikdən sonra tanımışam. İlk baxışdan mənə bir əzəmətli, zəhmli bir kişi təsiri bağışladı ki, yəni buna hər sözü demək olmaz, desə birdən nəsə başqa formada cavab verə bilər, amma yaxından tanış olduqdan sonra hiss elədim ki, bu kişi nə qədər sadə bir insandır. Onun sadəliyi, mən bugün deyirəm ki, onun sadəliyi daxili aləminin varlığı ilə bağlı olan bir məsələdir. İnsan
elmli olanda, insan cəmiyyətdən çıxanda, insan kökünlə, elinə, obasına bağlı olanda, o, necə deyərlər, bar gətirən ağa səmişə başına aşağı əyir, bağlı olanda onun mədəniyyəti, sadəliyi də çox yüksək səviyyədə olur. Mən bu gün hesab edirəm ki, Elxan müəllimin sadəliyi, onun bütün varlığı elinə, obasına bağlılığına bağlı olan bir məsələdir. Sadəcə olaraq desək ki, Elxan Məmmədli heç özünü tanımayan bir şəxs nə işlə məşğuldur? Deyəcəklər ki, bu adam folklorşünasdır, bu adam aşıq sənətinin vurğunudur, bu adam tarixlər boyu süzülə-süzülə gəlib insanlarımıza satan, nə qanunla yazılan, nə hökmdarla müəyyən olunan, hər hansı bir sənətə vurğun olan şəxs deyil. Bu, xalqın qəlbindən gələn, tarix boyu süzülə-süzülə, savlaşa-savlaşa gələn bizim aşıq sənətinin vurğunudur. Onun təbliğatçısıdır, daşıyıcısıdır. Mədəniyyətin daşıyıcısı olan insanlar isə heç vaxt ölmürlər, heç vaxt, deməli, hansısa pis formada heç kəs onu qəbul edə bilməz. Çünki mədəniyyətin özü tək hansısa bir insan tərəfindən yaradılan bir şey deyil. Bu, bütün cəmiyyət tərəfindən formalaşdırılmış, hamının qəbul elədiyi hallardır. Ona görə də nə qədər ki, Elxan müəllim həmin mədəniyyətin daşıyıcısıdır, o bizim ürəyimizdə, qəlbimizdə həmişə aqsaqqal bir kişi kimi qəbul olunacaq, həmişə ona böyük hörmətlə yanaşacaq. Ona görə mən də təbrik edən bütün şəxslərin hamısını qoşururam, deyirəm ki, həqiqətən sağlığında heykəlləşənlər layihəsinin ən layiqli nümayəndələrindən biri Elxan müəllimdir. Onun bu layihədə yer alması Borsalı cəmiyyətinin insanlarımıza dəyər verə bilməsi ilə əlaqədardır. Ona görə mən də təbrik edirəm. Uzun ömür, can sağlığı arzulayıram. Nə qədər ki, bu vaxta qədər bütün hamımızın nümunə kimi, hamımıza nümunə kimi qalıbsınız, şübhəsiz ki, bundan sonra qalacaqsınız, başımızın tacısınız, aqsaqqalımızsınız. Allah sizə can sağlığı versin. Uzun ömür. Sağ olun. Sizi arzu olaraq izləyirəm internet vasitəsindən də olsa. Nəsə, bir daha şey, Elxan müəllim, mən də sizi təbrik edirəm, bu təbriklərə qoşulmam. Sizə saz ömrü, söz ömrü arzu edirəm. Mən sazı istəyirəm sizə görə. Elxan Məmmədli istəyirəm də saza görə. Ona görə sizə uzun ömür, sağ olun, salamat yaşayın. Yaşın yaradır, sağ olun. Maşallah, gözəl açıqsınaq. Cəmal, Anar bəyə söz verək. Anar ömərli. Bol iş kəpənəkçidən. Yaxşı tarixçidir. Mən də salamlayıram bütün məclis üzvlərini. Yəni, doğrudan da Elxan müəllim haqqında söz demək əslində həm şərəflidir, həm çətindir. Yəni, o adam haqqında söz deyirsən ki, yəni, o insanın içindən gəlir. Mən Elxan müəllimi demək olar ki, yəni, orta məktəbdə oxuduğum müddətdə radiolardan, yəni, Azərbaycan radiosundan, efirindən, Azərbaycan televiziyasından danışam. Və sazın sözün sehrində sartel verilişinin daimi dinləyicisi olmuşam. Yəni, bu verilişi Elxan müəllimə görə sevmişəm. Və sonra biləndə ki, bu verilişi aparan Fahraldandır, bizim Borçaldandır, Elxan müəllimi iki qat daha çox sevmişəm. Elxan müəllim həqiqətən sözün həqiqi mənasında ziyalı insandır. İndi şair kimi çox yaxşı bilir, həssas insanlar bir balaca insanın insanlığını daha tez duyurlar. Yəni, o bir şeir var, təəssüf mən onun bir-iki bəndini deyəcəm, deyir, çox alimlər elm öyrətdin adına, alim oldu, amma adam olmadı. Yəni, bəyək çox güzəl ziyalarımız qeyd elədilər ki, sözün həqiqi mənasında Borçalı adını daşıyan, bu adı özünə pərsim edən çox insanlar var. Və belə bir məclislər olanda, belə şənliklər olanda, bəyən mənada toy məclislərində üzr istəyirəm, araq stəkanının Borçalının şərəfinə içəndə araq stəkanının ən böyüyünü götürürlər. Çappa stəkan. Bəli, çappa deyirik biz ona. Amma həqiqətən Borçalla bağlı bir iş görəndə, deyəndə ki, filan kəs imkanı var, gəl bir Borçalda tutaq ki, filan ziyalının kitabının nəşrinə müəyyən mənada köməkliyi elə bağırsan, elə ağlayır, az qalırsan ki, cibində olan qəhvə quruşu da ona verəsən. Sözün həqiqi mənasında Elxan müəllim, bayaq mən o iki bəndi dedim, Elxan müəllim gənclərə öz insanlığını, böyüklüyünü sübut eləmək istəyir. Mən tarix fakültəsini oxuyanda
Deməli, mənim bir qrup yoldaşım var idi, İlxan müəllimin kəndçisi idi. Biz otururduq həmişə, bax, belə Bakı Dövlət Universitetinin müfettində. Yəni, dərsdən sonra biz ancaq Borçalı'la bağlı söhbətimiz olurdu. Borçalı'nın folklorudur, ədəbiyyatı da tanınmış insanlarıdır. Və İlxan müəllimlə mütləq söhbət düşürdü. Mənim bir orta məktəb müəllimim var, Şahar Gevidi onu yaxşı tanıyır. O, hər zaman biz onunla da görüşəndə, təbii ki, o özü Kəlbəcərdən olduğuna görə Kəlbəcər ədəbi mühitindən, mən də tanıdığım, bildiyim Borçalıdan boy vermiş ədəbi mühitindən boy vermiş şairlər haqqında danışırdım. Təbii ki, o hər zaman mənə dediyi bir ifadə var idi ki, İlxan müəllimi sən Allah, hansı məclisdə görsən, sən onun iki dəfə əlinə sıx. Bir dəfə mənim yerimə, bir dəfə öz yerimə əlinə sıx. Yəni, həqiqətən İlxan müəllim sözün həqiqi mənasında ziyalı insandır. Mən bu sözü mütləq vurğulamalıyam. Bayaq bizim gözəl ziyalımız Abbas Abdullah da dedi. Yəni, Aran Borçalı, Dağ Borçalı. Mən deyərdim, İlxan müəllim Borçalı boyda bir ziyalıdır. Dağlı, aranlı, bağlı, borçalı boyda bir ziyalıdır. İlxan müəllim, mən bir daha sizi də təbrik edirəm. Yəni, sizə İlxan müəllim öz minnətdarımı bildirirəm ki, bu çox gözəl bir addımdır. Həqiqətən də, yəni, sağlığında heykəlləşən insanlar, yəni, biz bu tip insanlara yəni, sağlığında qiymət verməliyik ki, həqiqətən, yəni, bunun qədrini biz indi bilməliyik. Mən üzr istəyirəm, insan dünyadan köçəndə ha ona heykəl qoyur, o ki, onun sağlığında, ki, onun qiymətli dəyəri bilinmir. Yəni, onun heç bir mənası, əhəmiyyəti yoxdur. Mən bir daha sizə hamınıza təşəkkür edirəm. Düzdür, birinci dəfədir, ilk dəfədir mən burada yəni, iştirak edirəm. Bəli. İlxan müəllim, sizi öpürəm, bağrıma basıram, sizə minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm. Sağ olun. Anar bəy, çox sağ olun. Demək, son vaxtlar cəmiyyətin yükünü çiğninə daşıyan Mustafa bəyə söz verirəm. Buyurun. Çox sağ olun, mənə söz verdiyinizə görə. Mən də İlxan müəllimi təbrik edirəm. Uzun ömür, can sağlığı, işlərində uğurlar arzulayıram. Həmişə belə eşqli olmaq arzulayır. Sağ olun. Sağ olun. Paşa bəy. Paşa bəy, buyur. Söz sağ olun. Çox sağ olun, minnətdarım. Mən də ilk dəfəyəm cəmiyyətdə. İnşallah gələcəkdə üzv olaraq inşallah. İlxan müəllim bizim həm ağsaqqaldır, həm ustadımızdır. Mən şəxsən mən İlxan müəllimdən çox şey öyrənmişəm. Yəni, aşıq sahəsində. Aşıq olmasam da İlxan müəllimdən özü də bilir, ara-sıra çox şey öyrənirəm. İlxan müəllimlə ilk tanışdığımız rəhmətli ustadım Aşıq Qulabıxındı Məmmədovun yanında olubdur. Ondan başlamışıq, yavaş olub və bu yaxınlardan da inşallah davam edəcəkdir. Çox sağ olun, minnətdarım. Təbrik edirəm. Müfəd bəy, ən cavan müfəd. Tarixin yaddaşı da sanırsan cəmiyyət üzvlərini. Cəmiyyət çəkim. Sən onu hədiyyətin əvəz olunmaqdır. Təşəkkür edirəm. Çox sevinirəm ki, missiyamız olan sağlığında heykəlləşənlər layihəmizin daha bir bölümünü arxada qoyuruq. Daha bir, belə deyəm, mən televiziya dilində deyirəm, buraxılışını arxada qoyuruq. Və buna da sevinirəm ki, çox dəyərli daha bir ziyalımızın, yəni ziyalı sözünü haqq edən İlxan müəllimin. İlxan müəllim, mən bu otaqdakıların hamısından ilk öncə tanımışam. Hətta Güneydə televiziyada çalışanda İçəri şəhərdə görüşdü İlxan müəllimlə, Aşıq Altay ilə bərabər. Və İlxan müəllimi hər zaman görəndə mən paralel olaraq Saz Ömrü kitabında da xoşbəxtlikdən mənim də yazım düşüb ora. Orada da yazmışam ki, İlxan müəllim sanki sazın sinonimidir mənim üçün. Yəni, İlxan müəllim deyəndə çox adam var ki, əlində saz sazın keşiyində durur. İlxan müəllim varlığında, ruhunda, ürəyində sazı yaşadır. Və İlxan müəllimlə yol yoldaşı olmuşuq, savaşmışıq millət adına, Borçalı adına, elat adına, millət adına biz getdik, bir mücadilə verdik və İlxan müəllimdən çox şeylər öyrənmişik. Və düşünürəm ki, İlxan müəllimdən hələ öyrənəcək çox şeylər var. İlxan müəllim, sizə uzun ömür diləyirəm. Yəni, 70 yaş hələ sizin yaradıcılığınızın növbəti mərhələsidir. Bir daha təkrar edirəm ki, sizdən öyrənəcəklərimiz çoxdur. Ona görə özünüzdən müğayət olun. Sizə bir 80 illik nəzərdə tuturuq bəri başdan, yəni Borçalı cəmiyyətinin xətti ilə və eyni zamanda hər eloğullar, bütün eloğullar sizin yanınızda.
Bərbaşdan elə 80-liyinizi təbrik edirəm elimiz adına ki, mütləq həmin mərasimi biz keçirəcəyik. Bir daha hər kəsə də təşəkkür edirəm gəldiyinə görə. Bir daha da elimizə mübarək olsun deyirəm. Sağ olun. İlham müəllim, Rüfət bəyin bu çıxışından sonra 80-i yaşamamaq haqqınız yoxdur. Bu məsuliyyəti artıq... Ən azı 80-ə qədər ölmək qadağan. Bəli. Bu, cəmiyyət adından, cəmiyyət üzvləri adından sizə qoymuş öhdəli. İndi artıq seçim. Ay, yaman az verdiniz. Ən azı 80-ə qədər ölmək İstəyirsiniz. İndi icazəyizlə büyükü gün İndi buyur. Bənzimizin yaraşı olan, işana toplaşdığımız elimizin dəyəri ziyalısı İlxan müəllim özünə söz verək. Eşk olsun. Eşk olsun. Çalışacağım, doğrudan da layiq olun. Yəni, bundan sonra da olduğum kimi olmağa çalışacağım. Və demək olar ki, mən bu işə başlayandan, yəni 69-cu ildən Zübəri qulaqla gəldim. Xalq yaradıcılığı bu ağırlığında. Elmi tədqiqat edib organizmində 3 il yarım işlədim. İndi 40 ilə yaxındır ki, akademiyada və çox təmaslarım oldu rayonlarda. Çox yadda qalan hadisələr, yadda qalan epizodlar, yadda qalan... Elə onu deyəcəm də mənim istəyir. Çox vacib şeylərdir. Yardımlı da mən çox hissə qapıldım. Nə mənada? Biraz hissiyyatda oldum. Alarkən də var. Maarif müdürünün evi də orada idi. Getdik biz. Dedilər, bir ağı deyən qadın var. Daha bunun sinəsi açıldı. Qatarsın manuş bayatlar deyəcək. Əvvəlcə bizi Əsədəbad kəndinə apardı. Həmən arvad orada yaşayırdı. Bizim o informator belə bir şeydi. Gərək ona özündən elə şeylər deyəsən ki, onu hazırlayasın. Toyuq, toyuqdur. Toyuq, toyuqdur. Altına yumurta qoymasa yumurta. Elə də pal olmasa yumurta. Bunu da həqiqi mənada dedim, Bəhluldu, Rəhmətli Abdullayev, Sirafil Abbasıdır. Üçümüz getmişik. 87-ci ildə. Arvad dedi, ay bala, 3 aydır. Ərim ölüb, gözümün yaşı qoruyub. Dedim, evdə mələfə var. Dedi, var. Bu ilə bildi ki, qapısı göyənəkdir, biz donatıyıq, müəllimə bilir onu. Nəsə, gətirdi müəllifəni. Magnitofon da, səs yazan da Bəhlulun əlindədir. Dedim, əzim ulu ağlar, gök kişilər, əzim ulu da ağlar, gök kişilər, ulu da ağlar. Burada bir cavan ölüb. Əzim ulu da ağlar, çeşməli sulu da ağlar. Burada bir cavan ölüb, gök kişilər, ulu da ağlar deyəndə, dedim, hazır ölümə. Uzandım, üstümü örtdüm. Arbaq başladı, Bəhlul 50 dənə bayatı yazdı ondan. Görürsən. Doğrudan deyirəm, bu yazılı Qisqafil Abbasda o 60-50 ilə bağlayıb burada da vermişim. Görürsən, boğulu var. İndi getmişik Alar kəndinə. Bu Alar kəndində haradasa bu kişilər qaçıb gəliblər. Nə qırğından gəliblər, nə bilim, düşmənçiliklə gəliblər. Gəlib artıq aşağı tərəfdə lirik tərəfdir. Oradan da əksəriyyətində xanımı talışlardan evləniblər. Belə qarışıb. Zəhər səhər tezdəndən Aydın müəllim Əvlov müalif müdürdür. Bu yaxınlarda gördüm mənim axtarıb tapıb, onları xatırladı. Ey, 87-dən üzü bu yana. İndi yazışırıq. Birdən şey eləyəndə arvad boşladı. Ağalmalı, bağlarım qaldı, üstü duman, dağlarım qaldı deyəndə məni öykürtü tutdu. Bizən niyə? Bu mahnının məzmuna bu haradan gəlib çıxıb bura. Bu haradadır bunun ağalmalı bağları. İndi bizimkilər gülür. Deyirəm, əbəd, bax, nəyə gülürsən? Bu mahnı elə belə yaranmazaq. Ağalmalı bağlarım qaldı. Onu yazdım, indi notazada sağını verdiyim. Yəni, demək istəyəm ki, xalqla olanda gərək ona köhlənə biləsən və ondan nə sağlasın. Mən çox minnətdaram. Uzun yaşadığım dövrdə mən deyərdim ki, imkanımın 30%-dən istifadə eləmişəm.
özümü söyləməmişəm, özümü danlayıram ki, niyə mən çox istifadə eləməmişəm? O da nədən irəli gəlir? Aşıqlar gəlirlər, qardaş, tilsimləyirdilər də mənim. Kamandar gələndən sonra 5 ay mənim əlimə qələm dəymir. O qədər doğrudan tilsimləyirdi. Bizim elə şeylər var ki, o böyüründə möcüzədən artıq sən şey olurdun. Biz bir dəfə kamandardan deyil, qarşı edirəm, onu çox böyük şəhətlər. Biz bir dəfə getmişik evlərində, o da istəyirdi ki, günü gündən şey, yaşına qalsın. 79-cu ildə ədəbiyyat üstündə təzə işi girmişdim, arxiv qurdalıydım, gördüm üstə yazdım Kamandar Əfəndiyev, qovluq. Açdım, baxdım tərcüməyə halda, öz əlinlə yazdım. Mən Kamandar Həmidoğlu Əfəndiyev 1929-cu ildə aprel ayının 2-sində Marnoğlu rayonunun Kürcü Kəpənəkçisi indi anadan olmuşam. 34-cü ildə 2-ci Çıxlı kəndində 1-ci sinifə getmişəm. 7 il orada oxumuşam. İndən sonra bu gəldi, bir də baxdım, gördüm, 60-cı ildə, üzr istəyən, 90-cı ildə 60 yaş keçirdi burada. Sonra 99-cu ildə mənə xəbər gəldi ki, Marnolda 65 yaş keçirdi. Oğluna dedim, abala, bu muddamadı, falını da mı yedi? Yoxdur, hani... 90-cı ildən bura, qardaş, 65 nətər olur bu, orada 60 idisə də burada 69 olmalıdır. Bir də gəldim bunlara, görüşdü, elədik, dedi ki, o Əliyyət Qarabağın qovumlarına, onun anası, o Əliyyət Qarabağın atası nərə getmişdi, Allah rəhmət eləsin. Deyir ki, ay, Ustam bana dedi ki, 34-cü ildən sənə sənət tapıb. Dedim, ay, 34-cü ildə sən birinci sivirdin. Evdə qırğın qiyamət. Getdi, indi buraların qarda avarıb. Dedi, sənin canısı, mən sizdən də çox yaşayacağım, sizdən də cəman olacağım. O kitab şıqafın qolunda bir dənə belə tubik çıxartdı, o vazili. Öyle belə bilirlər, belə üstünə sürtdü, qaqqara qaraldı saçı. Şeylə, bir vazilinlə. Ya belə şeylər çox oldu, bəsələ. Bir də baxın, mən aşıqlardır da, çox dostluq eləmişəm, yalan danışır, mənim də şahid tutur. Deyirəm, ay ki, mən istəyirdim sizə təsir edin, siz mənə təsir edin. Nəsə, belə şeylə çox olub. Yəni, minnətdarım hamınıza. Mən özümü tanımaqda da büyüməyə kömək oldu. Bundan sonra mənə ixtiyarım yoxdur başqa cür olmağa. Sizin dedikləriniz kimi ona əməl edəcəm. Bacardıqca borçalımıza, Azərbaycanımıza, Türk dünyamıza xidmət eləmək borcumuzdur. İndi Allah qoysa onu yazan da, İlahi bir qüvvədir. Nə qədər yazıb, onu da qəbul edəcəyik və işləyəcəyik Allah qoysa. Bizim tədbirlərdə də və bütün geniş maçlarda da. Sağ olun, minnətlər. Haydi. İndiki yaşdan danışdınız, mənim bir sualım var. O 70 yaşı, çox hesab edirsiniz yoxsa siz? Ay, mən elə bilirəm gözüm açandan dünyadayım. Həqiq edirəm. 73-dəyəm indi artıq. Yəlxan Bəlinin kitabında bir dənə şəkil var, uşaq şəkil, əlində sağ. Heç dəyişib. O vaxtda, necə də elə də qalır. Əlində şeydir, necə varsan elə də durur. Sağ ol. Burada bir daha da bu cəmaatın içində, dostlarımızın içində yenə də sizə dönə-dönə minnətdaram ki, hər adam onu görmür. Ən böyük heykəl adamlardan biri sizsiniz. Hüseyin mən. O gələcək növbəsində? Yox, bilirəm, olacaq, yox. Amma mən içim dolan deyim daha. Həmişə, hər gün deməyə də mənim borcum da ona görə ki, hər adam o işin altından girmir. Çox, çox belə yüklü adamlar var ki, yüklü adamlar var. Zərrə qədər qeyrəti yoxdur. Bu kişi Hatəm Saxalıdır. Allah var dediyicə versin. Balalarınız sağ olsun sən. Mən bunu hər yerdə də deyirəm, həmişə də deyəcəm. Eşk olsun sizə. Sağ olun, sağ olun. Sağ olun, hamınızı götürəm. Yalan mənim, hələ məclisimiz yekunlaşmıyor. Mən, bax, bugünkü məclisim adından bayaq dedim, səhəmmidir məclisimiz. Bir səhəmmi sualı verəcəm, xayiş edəm, cavabımız da səhəmmidir. Bayaq deyirəm, mən Gürcistanda Qaraçöpdə doğulmuşam, orta məktəbi də çox yüksək səviyyədə oxumuşam. Baxmayaraq ki, Gürcülərin içində olimpiyadaların qalibi olmuşam. Söhbət ondan getmir. Mən öz sahəmdə oxuduğum fənləri, sevdiyim fənlərin bilicilərini, hansı ki akademiklər, professorları var idi ki, mən onlara dahi kimi baxırdım. Və Allahdan həmişə arzuluyordum ki, kaş mən həyatda o insanlarla görüşüm,
oturun, səhvi söhbət edin. Və o adamların taliyyələ gətdi, bir qismindən görüşdüm, yaxından tanıdım. Ən azından bəyək sözü ona gətdim, salona görə çəkdim ki, gördüm ümumiyyətcə adı böyük, ruhu balaca adamlardır, bunların böyük əksəriyyəti. Heç sən demə, bunların heç məşhur riyaziyyatçı ifadəsi də artıymış bu adamlardan. O, onun elədiklərini kimlərsə yazın, artıq özünü dərk edəndən sonra. Bəli, bunları gördüm. İndi sizə bir səhəmi sualı verirəm. Aşı sənətini indi bizim yəni həsrətlə baxdığımız sənətinə, sazına, sözünə, səsinə, həsrətlə qulağa astığımız aşıqları sizin qədər, mən elə hesab edirəm ki, Azərbaycanda ikinci bir kəs tanımaz. Sənətinlə mənəviyyatı, kişiliyi, insanlığı, dürüstlüyü üst-üstə düşən kimdir bizim aşıq sənətinin nümunəsi? Çox çətin sualdır. Çox çətin sualdır. O kəsvod bari sualdır. Yox. Sənətinlə şəxsiyyəti üst-üstə düşən Əmrə Gülməmmədov. Düz. Gülabı Xındı Məmmədov. Ah, sağ ol. Əhməd Sadaqlı. Bilirsən, kamandar zirvədir mənim üçün. Gecə gündüz, mən deyirəm də. Bu təmiz söhbət edir. Təmiz söhbət edir. Yəni bizim bölgədə, o bölgədə mən onları tanıyıram. Sağ olsun. O mənada deyirəm. Yəni, o aşıqla da, sənətkarla çox gəzmək düzgündür. Vurul elə uzaqdan. Həqiq deyirəm, yaxına getdikcə, çox incəliklər çıxır. Bir dəfə rəhmətli Elçibə mənə dedi ki, incimişdim kəmandardan, Allah rəhmət eləsin. Oğlu bir balaca rəhmətlik gələk, bəzi şeylər eləmişdi, damlamışdım, geri şikayət eləmişdi, o da məni damladı. Nəsə başqa söz söhbət, bunu aparmışdım, intervistə görüşdürdüm. Kəmandar sağ çaldı, bağladı, həm bağlaşma düşdü, vəhşət. 6 ay keçib xəbər aldı, ustad nə təhər dedim, biraz küsmüşəm, dəndə dedi, sənə bir şillə vuraram. İçməli dedi. Hə, zarafatçı da, yəni, incimə dedi. Dedi, qeyr-adi şəxsiyyətlərin adam olmağa vaxt olub, insan olmağa vaxt olub. Sən onlardan heç şey uma bilməzsin. O məclisi qoyub çıxarır. Behini dalada qaytara bilər. Allah dedi, bizə vermədiyi qeyr-adi sənəti yükləyib ona. Geridə qalan insanlıq bizlikdir. İnsanlıq bizlikdir. Onlardan, onları qorumaq lazım. Onlara imkan verməmək lazım şeydir ki, onlar o iç yüzünü göstərməz. Ancaq sənətin göstərsin. Bu mənada o böyük üstadların da böyük o sənətə müştəbəy olmaqdan gəlmir. O artıq ona yüklən. Ona yüklən. Deyə o cəhəni qapıdan da qova bilər. Ədalətsiz adı gördüm, görüldür deyək. Kamanda rəhmətdə girmişdi. Gəlmişəm, 40-dan gəldim. 3-də, 7-də zat oldum, 40-dən qayıdınım ki, zəng elədim, görüşdük rəhmətli ədalətlə. Bunlar da həmişə konfliktdə olurlar. Heç üz-üzə gəlməyiblər, yəni söhbətlərdə olmuyum. Dedim, yaxşı da öyrə ədalət, bir başına bir şan, əmək görəyəm, gələyəm. Sen kamanın dedi, qoy, mən öləndə dur gəlməz. Mən öləndə dur gəlməz. Yəni, bunu sənətkar vurdular. Amma sənəti bizə lazımdır, özlərini Allah rəhmət. Sualım sırf sizin sayın malı. Qoçalı aşıq məktəbində müzənəmsus havlar var. Bu havların əksəriyyətində cinsiyyə var. Yanlı var, ağır var. Bu kökü nədir? Onun kökü Qoçalıda daxtansılığı inkişafına bağlıdır. Ən qədim o yanlısı, o Alıxan Pərmi dinləyən cəmaat, təbliğ edən aşıq, hökmən o qəmli havaları verməlidir, Məhməd Bağrını verməlidir, Zarıncını verməlidir, Kərəm Köşkünü verməlidir, Sallama Kərəmi verməlidir, Bəhmənini verməlidir. Bu havaların özünün içində bir daxtandan gəlmək faciə var. Elbuğu. Niyə yanlarında bəzən şey gətirirlər, aşıqlar aşağı? O dramatik yerlərdə bir də baxırdım, balabancıq durur, şey danışır. Lətifə danışır. Qaravəlli danışır. Niyə o cəmatın o qırmaq üçün idi o, qəmi dağıtmaq üçün idi. Bizlərdə o funksiya olmuyor. Amma aşıq özü, öz sazınla onu yerdi. Bir də baxın sən ki, o ən qədim, nə bilim, o tragik məqamlardan sonra bir özündən bir epizod gətirib,
sözü qoyub burdan ora gedirəm, bir dənə şən hava çalıb tərdəndən qalayım. Elə şeylər olur. Ona görə o dastançılığın inkişafından bağlıdır. Dastançılığın yayılmasından bağlıdır və dastanın özünün işgəliyi ilə bağlıdır. Sizin bəlkə sözünüzə mən əlavə edeyim. Demək ki, iki böyük tavsiyalarımız olub. Onlardan qabaq qormuş o. Hacı Məmmədovla Əhsən Dadaşov. Bax, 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 bax. Bunlar indi sizin dediyinizin tərsini deyəcəm, ayaqlı mənadır. Demək ki, bunlar nə isə araları deyib, sülüymüşlər. Hacı Məmmədov eşlikdə Əhsən ölüb, sülü deyib, sağa. Hönkür-hönkür ağlayıb. Çox eləsi də olur. Xeyirli olsun. Biz bir zamanları, açıq bu ideyəni bir də deyim, bir hərdə xırdalamaq lazımdır bu. Bu nəsillər arası mənəvi varislik deyək. Əməkli dəyərləndirmək, ömrə qiymət vermək, özün içindən keçək insanın. Bu qədər pədəkarlıq elədi. Nə dedilər? El deyil onu, el deyil onu. Bu zaman-zaman doluqdur. El özü deyək ki, elə bir şey, elə bir dəryadır ki, çıxardır, çirkini bir tərəfə qoyur, təmizini bir tərəfə, elin özü bir tərəzi olur. Bu, o deməkdir. Yəni, biz insanları sağlam əməyə, dürüstlüyə, imana, Allaha bağlılığa, elə bağlılığa, millətə, dövlətə bağlılığa təşviq edir. Bu təşviqatdır, təşviq edir. Çağırır.